الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ومن أظلم ممن منع مساجد الله أن يذكر فيها اسمه وسعى في خرابها أولئك ما كان لهم أن يدخلوها إلا خائفين لهم في الدنيا خزي ولهم في الآخرة عذاب عظيم صدق الله العظيم Mühterem müminler, değerli kardeşler, İsra suresinin birinci ayesinde Uca Rabbimiz buyurur ki, özüne ayelerimizden bir kısmını göstererek diye kulunu bir gece Mescid-i Haram'dan etrafını mübarek ettiğimiz Mescid-i Eksa'ya aparan Allah'ın şanı ucadır. Hiç şüphesiz o hakkıyla eşidendir, hakkıyla görendir. Bir hadis-i şerifte ise aziz Peygamberimiz sallallahu aleyhi ve sellem böyle buyurur. Üç mescid üçün ibadet meksediyle sefere çıkılabilir. Bir, Mescid-i Haram. 2. Mescid-i Nebevi, Peygamber Mescidi ve 3. Mescid-i Eksa. Değerli kardeşler, bir şehir düşünün ki ne kadar Peygamberin tevhid mübarizesine ve tebliğine ev sahipliği etmiştir. Bir şehir düşünün ki 3 semavi dinin kıblesi olmuştur. Bir şehir düşünün ki adıyla ve etrafıyla mukaddes ve mübarek kılınmıştır. Sözünü ettiğimiz bu şehir Kudüs'tür. Kudüs-ü Şerif'tir. Diğer adıyla Beytül Mekdis'tir. Minlerle ildir. Birçok medeniyete beşiklik eden, bir cazibe merkezi olan Kudüs ve etrafında Hazreti İbrahim, Hazreti İsmail, Hazreti Yakup, Hazreti Yusuf, Hazreti Musa, Hazreti Süleyman ve Hazreti İsa kimi ne kadar peygamberler yaşamıştır. İslam'ın ilk kıblesi. Peygamberimiz Aleyhisselam'ın İsra ve Miraç tecrübesini yaşadığı Mescid-i Eksa Kudüs'tedir. Allah Resulü Aleyhisselam buna göre Beytül Mekdis ile könül bağlılığının, Müslümanların könül bağlılığının olmasını istemiştir. Değerli kardeşler, Kudüs Hazreti Ömer radıyallahu anh'ın fethiyle huzura kavuşmuştur. Hususiyle de Osmanlı dövründe Müslümanlar insaflı ve adaletli bir rehberlik sergileyerek farklı inanç mensuplarının canına, malına ve din azatlığına her hansısa bir müdahale etmemişlerdir. Hatta gayrimüslimler aralarındaki anlaşmazlıkların hallinde İslam'ın adaletine sığınmışlardır. Dinimizin sonsuz hoşgörüşünün, ehate edici ve kucaklayıcı anlayışının en açık tezahürü Halil kapısının iç duvarında olan kitabedir Mescid-i Eksa'da. Ecdadımız La ilahe illallah İbrahim Halilullah, yani Allah'tan başka ilah yoktur, İbrahim Allah'ın dostudur yazarak o divara bütün semavi din mensuplarının peygamber kabul ettikleri Hazreti İbrahim'in adını Kudüs'ün surlarına nekşelettirmiştiler. Aziz müminler, Kudüs ve Mescid-i Eksa bize Peygamberimiz Aleyhisselam'ın müjdesi ve emanetidir. Kudüs her müminin könlünden bağlandığı ve aziz bildiği bir şehirdir. Kudüs her hansı bir torpak parçası değil. Kudüs yalnız orada yaşayan Müslümanların değil, bütün dünya Müslümanlarının ortak değeridir değerli kardeşler. Ama kederlenerek ifade etmek lazımdır ki tarihte
barış və huzur mərkəzi adı ilə sayılan və tanınan Qudüs uzun zamandır qəmlidir. İlk qibləgahımız Məscid-i Əqsa yaralıdır. Bir çox müsəlman coğrafiyası təcavüzə məruz qaldığı kimi Qudüs də bugün hər cür təcavüzə məruz qalaraq huzurun, barışın şəhəri olmaqdan çıxmışdır. Hər bir küncündə insanlığın ortaq izlərini, xatirəsini saxlayan qədim şəhər huzura həsrətdir. Peyğəmbərlər diyarında hər keçən gün möminlərin birliyi ən müqəddəs dəyərləri hədəf alınmaqdadır. Günahsız insanlar mərhəmətsizcə, vəhşicə qətl edilməkdədir. Müsəlmanların öz məscidlərində ibadət etmələrinə zalımca maniyəçilik törədilməkdədir. İnsanları məbədlərdə ibadətlərinə mani olanlar, onları, oraları tarmar edənlər haqqında Uca Rəbbimizin Bəqərə surəsinin 144-cü ayəsində, üzr istəyirəm, 114-cü ayəsində buyurduğu bu hökmü son dərəcə açıqdır. Buyurur ki, Allahın məscidlərində Allahın adının çəkilməsinə, xatırlanmasına maniyəçilik törədənlər və onların xarab edilməsinə, dağılmasına çalışanlardan daha zalim kim ola bilər? Əslində onlar oraya qorxa-qorxa daxil olmalı idilər. Onlar üçün dünyada rüsvayçılıq, ahirətdə isə böyük bir əzab vardır. Allahın məscidlərində Allahın adının çəkilməsinə, xatırlanmasına maniyəçilik törədənlərdən və onların xarab edilməsinə, dağılmasına çalışanlardan daha zalım kim ola bilər? Əslində onlar oraya qorxa-qorxa daxil olmalı idilər. Onlar üçün dünyada rüsvayçılıq, ahirətdə isə böyük bir əzab vardır deyə buyurur. Əziz müminlər, bu da bir həqiqətdir ki, müsəlmanlar olaraq tariximizdə bizi xəcalətli edəcək, bizi utandıracaq hər hansısa bir kəsə haqq təcavüzü, zülüm və vəhşilik kimi insanlıq xarici hərəkətlər və tətbiqlər yoxdur, olmamışdır və olmayacaq da. Lakin hər zaman müsəlmanlar və müsəlman coğrafiyaları, torpaqları işğal edilmiş zülmə və soyqırımlara məruz qalmışdır. Bugün istər fərqli coğrafiyalardakı müsəlmanların məruz qaldığı bütün fəlakətlərdən, istərsə də Məscid-i Əqsada, Qudüsdə müqəddəs dəyərlərin məruz qaldığı zülüm və zərərlərdən almamız gərəkən dərslər vardır, qardaşlar. İslam ümmətinin əziz bir ümmət olduğunu unutmamalıyıq. Qardaşlar, İslam ümmətinin əziz bir ümmət olduğunu unutmamalıyıq. Onların imtihanı beləsi zülüm və haqsızlıqlarla iç-içə yaşamaqdır. Bizim imtihanımız isə ən azından onlara dua etmək, dualarla onlara mənəvi dəstək olmaqdır. Ümmət şüuru ilə bu cür acılara ən az dualarla ortaq olmaq. Bir vücud kimi, bir yerə ağrıyanda bədənin bütün üzvlərinin də o ağrını hiss etməsi kimi iman qardaşlığımızı gücləndirməliyik. Bir-birimizin möhtərəmliyini, haqlarını qorumalıyıq və diqqət etməliyik. Dəyərli qardaşlar, ilk qibləsi olması səbəbi ilə müsəlmanlar tarix boyunca Qudüs və Məscid-i Əqsa ilə olan könül bağını heç bir zaman qopartmamışdır. Qopartmayacaqdır inşallah. Bu şüurla da bu cümə vaxtında Rəbbimizə belə niyaz edirik. Allahım, Qudüsdəki və yer üzündəki bütün məzlum qardaşlarımızın ağrısını ürəyimizdə hiss etdir. Bizi bəsirətsizlərə, fərasətsizlərə, vicdansızlara, zalimlara tərəf etmə. Allahım, heç bir İslam diyarlarını işğala cürət edənlərə fürsət vermə. Müsəlman qardaşlarımıza içində olduqları çətin vəziyyətdən bir an əvvəl xilas olmaları üçün yardım eylə.
Bizlərə yenidən əziz bir ümmət olmağı nəsib eylə. Bu mübarək cümə günü hörmətinə dualarımızı qəbul eylə Allahım. Amin.